Əziz dostlar, bugün biz sizinlə yeni uğurumuzu paylaşmaq istəyirik. Bizim bugünkü qonağımız Ruya xanımdır, bizim pasientimiz. Bir neçə müddət bundan əvvəl sağ çiynində ağrılar, hərəkətsizlik ilə müraciət etmişdi bizə. Müxtəlif proseduradan sonra, diagnostik müayinələrdən sonra xəstədə sağ çiyin oynağında bağların sıxışması diaqnozu təsdiq olundu və artroskopik subakramial reliz əməliyyatı icra olundu. Xəstə bir neçə müddət sonra qol askısından gəzmişdi. Artıq bugün bizə gələndə tam hərəkət, ağrısız bir həyat yaşayır və bu uğurla xəstəmizdə sizdən paylaşmaq istəyəcək. Buyurun, Ruya xanım. Salam, hörmətli izləyicilər. Mən Hüseynova Ruqiya. Bir il bundan qabaq çiyin ağrıları ilə yəni çox şikayətlərim var idi və bir neçə həkimlərə müraciət etdim. Yəni burada fizioterapiya da var idi, travmatoloq da var idi. Yəni onların heç bir nəticəsini hiss eləmədim. Sonunda həkimlər mənə doktor Altay Cəfərovu tövsiyə etdilər. Altay Cəfərovun köməkliyi ilə mən əməliyyat olundum və sağlamlığıma qovuşdum. Hətta mən deyərdim ki, əməliyyatdan qabaq mən qolumu biraz qaldırıb da ya qaldırıb sasımı hətta darıya bilmirdim. Başqa işlərim də artıq məhdudlaşmışdı fəaliyyətim. Amma əməliyyatdan sonra gördüyünüz kimi yəni əlim hər bir tərəfə gedir. Təbii ki, nəticəsinə görə mən Altay Cəfərova böyük təşəkkürümü bildirirəm. Əziz dostlar, bu pasientimizin bugünkü gəlişindən bir fürsət tapıb sizə müraciət etmək istəyirəm ki, vaxtında bu cür ağrılarla siz həkimə müraciət etməsəz, nəyə gətirib çıxarda bilər? Bir neçə müddətdən sonra bu xəstəlik oynaqda kapsulun büzüşməsinə, hərəkətsizə, qığırdağın dağılmasına gətirib çıxardır. Bu da əlilliyə gətirib çıxardır. Amma düzgün vaxtı, vaxtında xəstə, pasiyent bizə müraciət etsə, artroskopik, yəni az travmatik bir, az müdaxilə olan bir əməliyyat üsulu ilə tam hərəkətin bərpasına və gündəlik həyatında ağrısız bir, komfortlu həyata gətirib çıxarda bilər.